Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Arayik günlərdir anonsunu etdiyi müsahibəsini verib və sözlərindən çıxan nəticə belədir ki, geri çəkilmək, Bakının tələbləri ilə razılaşmaq fikirləri yoxdur. Amma nə edəcəklərini yaxud edə biləcəklərini də deməyib. Axaraz xəbər verir ki, bu sözləri politoloq Asif Nərimanlı, Qarabağdakı separatçıların başçısı Arayik Artunyanın müsahibəsi haqqında qeyd edib. Ümidlərini hələ itirməyiblər. Beynəlxalq istimaiyyətdən dəstək gözləyirlər. Lakin Rusiyadan, Qərbdən də, Ermənistanın da artıq əllərini üzüblər. Arayik bildirir ki, Bakının Laçın yoluna post qura biləcəyini düşünmürdülər. Əliyev Zəngəzur dəhlizi və Laçın dəhlizi eyni rejimdə işləməlidir deyəndə elə bilmişdilər ki, blef edir. İndi nə edəcəklərini də özləri də bilmir. Əvvəl Brüssel görüşünə ümid etdilər, nəticə olmadı. Daha sonra Moskvada nəticə əldə olunacağını gözləyirdilər. O da olmadı. İndi BMT Təhlükəsizlik Şurasının onları xilas edə biləcəyinə ümid edirlər. Asif Nərimanlı qeyd edib. Putin ilə Erdoğan Zəngəzur dəhlizini müzakirə edəcək. Rusiya Prezidenti Vladimir Putinin Türkiyəyə gözlənilən səfəri zamanı Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması və Zəngəzur dəhlizində müzakirə olunacaq. Konkret az xəbər verir ki, bu barədə Hürriyyət nəşri yazıb. Putin və Rəcəb Tayyip Erdoğanın görüşü zamanı Rusiya və Türkiyə arasında ikitərəfli əlaqələr, taxıl sazişinin bərpası, Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması, eləcə də Zəngəzur dəhlizi müzakirə olunacaq. Müzakirələrdə Suriya məsələsi də yer alacaq. Qeyd edək ki, Putinin Türkiyəyə səfəri bu ay üçün gözlənilir. Səfərin dəqiq tarixi açıqlanmayıb. Separatçıların başçısı Arayik Artunyan müsahibə verib. Baş separatçı yenə də eyni xarakterlə terrorçu xüsusiyyəti ilə çıxış edib. O, heç bir halda Azərbaycanın təşriflərini qəbul etməyəcəklərini bildirib. Baş separatçının bu müsahibəsi açıq-aşkar terrora çağırış, Azərbaycanın beynəlxalq aləm tərəfindən tanınmış ərazi bütövlüyünə qəsdir. Üstəlik, Arayikin açıqlamasından bəlli olur ki, separatçılar Qarabağdakı erməniləri də girov saxlayırlar. Onlar sadə ermənilərdən terrorçu məqsədlər üçün yararlanır. Belə məqamlarda artıq Azərbaycanın çıxış yolu qalmır. Antiterror əməliyyatına başlamaqdan savayı. Çünki bu terrorçular məqsədlərini açıq şəkildə bildirir. Silahlı mübarizə aparacaqlarını deyirlər. İşğaldan azad olunmuş ərazilərdə böyük quruculuq işləri gedir. Məcburi köçkünlər öz yurd yuvalarına qayıdırlar. Terrorçuların belə davranışı həm quruculuq işlərinə, həm də yurd yuvasına qayıdan insanlara böyük təhlükə yaradır. Ona görə də Azərbaycan öz vətəndaşlarının təhlükəsini təmin etmək üçün separatçı terrorçuları zərərsizləşdirməlidir. Deməli, antiterror əməliyyatları qaçınılmazdır. İrandan hiyləgər Zəngəzur dəhlizi gedişi Ermənistanı necə aldatdı? Son həftələr və aylar ərzində İran rəsmiləri ölkələrinin ərazisindən keçən və Azərbaycanın iki hissəsini birləşdirən kommunikasiyaların tikintisini gücləndirmək üçün Azərbaycanla əlaqələri gücləndiriblər. Telegraf.com xəbər verir ki, bunu politoloq İlqar Vəlizadə deyib. Ekspert İranın Zəngəzur dəhlizi projesinə münasibətinə diqqət çəkib. Ermənistanın media resurslarından biri siyasi coğrafiya mövzusuna üz tutub və uğursuz şəkildə İranın Zəngəzur dəhlizi layihəsinə münasibətini mövzu kimi seçib. Məqalə müəllifləri xüsusilə sual veriblər ki, Azərbaycan nə istəyir? Bakının geosiyasi davranışlarının köklərini və onun İranın siyasi coğrafiyasına təsirinə diqqət çəkirlər. İranın 15 ölkə ilə qonşu olduğunu iddia edirlər. Erməni müəlliflərin fikrincə, Azərbaycanın əsas hissəsi ilə Naxçıvan arasındakı məcburi keçid açılsa, o zaman İranın geosiyasiyyəti, eləcə də Qafqaz regionunda milli maraqları əsaslı şəkildə dəyişikliklərin qurbanına çevriləcək və İranın Ermənistan vasitəsilə Avropaya quru yolu həmişəlik bağlanacaq. Siyasi coğrafiya elmi olmayan ermənilər üçün isə bu, kifayət qədər mürəkkəb elmdir. Bu səbəbdən də bu haqda danışmaları qeyri-ciddi təsir bağışlayır. Onlar bu mövzunu bilsəydilər, böyük Ermənistan xülyasına düşməzdilər. Ancaq bu, ayrı bir müzakirə mövzusudur. O ki, qaldı İrana və onun Zəngəzur dəhlizinə münasibətinə, bəli, Tehran bu projenin həyata keçirilməsinin əleyhinədir. Buna xüsusi həvəslə yanaşmır. Amma bu, yolun yalnız Ermənistan ərazisində keçən hissəsinə aiddir. Onu sadəcə İran ərazisində keçən və Azərbaycanın qərb rayonlarını Naxçıvan muxtariyyəti ilə birləşdirən kommunikasiyalar maraqlandırır. Hətta çox maraqlandırır. İlqar Vəlizadə qeyd edib ki, son həftələr və aylar ərzində İran rəsmiləri ölkələrin ərazisində keçən və Azərbaycanın iki hissəsini birləşdirən kommunikasiyaların tikintisini gücləndirmək üçün Azərbaycanla əlaqələri gücləndiriblər.
İran üçün Zəngəzur dəhlizini öz ərazisinə döndərmək və bu layihədə onun tərkib hissəsi kimi iştirak etmək vacibdir. Tranzit ölkə funksiyası iqtisadi üstünlüklərlə yanaşı siyasi dividendlər də qazandırır. Bir sözlə, Tehran incəlişlə Zəngəzur dəhlizi layihəsində İrəvanı aldatdı. Ermənistanda hələ də bunun başa düşülməməsi də yeni bir faktdır. Bunlar onların problemləridir. Yeri gəlmişkən, siyasi coğrafiya fənnini bilməməkdən irəli gəlir. Ermənistan humanitar yardım adı altında Azərbaycan sərhədinə konvoy göndərdi və bunun ardınca yenidən bölgədə gərginlik yaşandı. Burada diqqət çəkən məqam kənardan verilən bəyanatlardır. Əslində, yaxın tarixdə belə bəyanatlar çox eşitmişik, amma burada təcrübə məsələ yoxdur. Çünki biz bunu görmüşük və artıq belə hallara öyrəşmişik. Bu baxımdan da verilən bəyanatlar xidməti yanaşmalardır. Sadəcə onlar hansısa humanitar vəziyyətin düzəlməsi ilə bağlı absurd iddialar səsləndirir. Bunu Telegraf.com-a Azərbaycanın sabiq xarici işlər naziri politoloq Tofiq Zülfüqarov deyib. O qeyd edib ki, bu cür mövqeylərin özündə də ciddi ziddiyyət var. Əslində onların özlərinə sual vermək lazımdır ki, doğrudan da hazırda Qarabağda humanitar problem var. Əgər belə bir problem varsa, onlar nəyə görə Ağdam Xankəndi yolunu bağlayıblar? Bunu bir çox dairələr də yaxşı başa düşürlər. Sadəcə olaraq bunun məqsədi Ağdam Xankəndi yolundan yüklərin daşınmasının qarşısını almaq üçündür. Onlar da bunu qəbul etmək istəmirlər. Həmçinin burada ermənilərin oyunu elə də böyük mahiyyət kəsb etmir. Bu, Rus sülhməramların istəyidir. Sülhməramlar istəmirlər ki, onların təminatı Azərbaycan ərazisindən olsun. Ona görə də Rus sülhməramlar ermənilərin əli ilə təxribat törədirlər. Ağdam Xankəndi yolunda hazırda bərpa işləri gedir. Bu yol çoxdan minalardan təmizlənib. Artıq bir müddətdən sonra eşidiləcək ki, Ağdam Xankəndi yolu bərpa edildi. Sovet dövründə Ağdam Xankəndi dəmir yolu olub. Ona görə də məsələnin həlli yüklərin Ağdam Xankəndi yoluna keçməsi ilə təmin olunacaq. Azərbaycan bunu suveren hüquqları çərçivəsində edir və heç bir beynəlxalq qanunu pozmur. Rusiya Ağdam Xankəndi yolunun açılmasını niyə istəmir? Sabiq nazirə görə Rusiyanın dediyi kimi həmin yüklərin Azərbaycana keçidi ilə bağlı Ermənistan öncədən razılaşmaya getməli idi. Amma indi Azərbaycan qarşı tərəfə təklif edir ki, o yüklər Ağdam Xankəndi yolu ilə çatdırılsın. Bu arqument isə onların ümumi məntiqini pozur. Çünki əgər orada aclıq varsa, bunu kimin yaratması məsələsi ortaya çıxmalıdır. Azərbaycan yol təklif edirsə, qarşı tərəf bundan imtina edirsə, deməli aclıq yaradan onların özüdür. Ona görə də bu yanaşmaya irad tutmaq mümkün deyil. İndi onlar Xankəndində avtobuslar yığıb Azərbaycan sərhədinə Laçın yoluna yürüş edəcək kimi mənasız fikirlərlə şov yaratmağa çalışırlar. Avtobuslarla gəlirlərsə buyurub Ermənistana getsinlər. Amma onların geri qayıtması məsələsi də var. Azərbaycan sərhədindən keçirsənsə, bilməlisən ki, geri qayıdanda Azərbaycan qanunları ilə ölkə ərazisinə daxil olmalısan. Onlar hələ də icma olmağa namizəddir. Çünki Azərbaycan vətəndaşı deyillər.